Salam əleyküm Ağsaqqal. Necəsiz? Verilişlər, telekanallar haqqında nə deyə bilərsiniz? Sizi qan eləyir? Çox pis. İndiki verilişlər çox keyfiyyətsiz, çox səviyyəsiz, çox ədəbsizdir. Amma o vaxtda 2015-ci ildə verilişlər vardı. Komedi klip. Mən də o verilişin aparıcısıydım. İndi o verilişdə çalışanlardan heç kim qalmıyor. Mən, bu 2015-ci ildə komedi klip verilişinin aparıcısı Elzan duymur? Odur, baba. Mən də o vaxt o verilişdə mahnı oxuyurdum.